Ona görə Azərbaycan siyasətinin, Azərbaycan diplomatiyasının ən önəmli simalarından biri mənim böyük demokrat kimi təqdim elədiyim Hikmət Hacızadə Adam skromlu var. Böyük demokrat sözü lazım, sizə... öylə şey lazım. Hikmət və sadə. Hətta sizə şey də deyiblər burada kimsə, sual verəcəm elə oradan. Ki, demokratiyanın atası. O da lazım deyil. Neyse. Hə. O zarafatdır, isteyza. İsteyza atası, dedəsi. Martil Ədilovun sualından başlayaq, Hikmət bəy. Hikmət bəyə salam və sağırlar. Bəyimiz indi nə işlə məşğuldur? Salam olsun. Nələri oxuyur? Bədii siyasi ədəbiyyatdan. İndi mən hamımız kimi işsizəm. Belə deyək. İşləməyə imkan vermirlər. Onun da səbəblərini siz bilirsiniz. Çox da danışmayacağım. Özüm amma yaz pozu mən məşğulam. Planlarım da var. Ən böyük planım mən demək xal cəbhəsi dövründə olan hadisələri mən gündəliyinə aparmışdım. İndi onları, o kağızları toplayıb bir yerə, belə xatirələr yazmaq istəyirəm. Mənə elə gəlir ki, maraqlı olacaq və çox maraqlı olacaq. İnşallah oxuyarıq hamı. Yəni o dövrdə gündəliyi də tutsuz da? Tutmuşam. Mən tək yox, bax, mən onu uzatdım, amma görürəm ki, o dövrün fəalları və belə də deyək də, idarə heyəti səviyyəsində olan adamlar hamı elə demək, gündəliklər tutur. 11-ci Zərdüşt Əlizadə xatirələrini yazdı, Pəna Hüseyin Pastayan xatirələrini yazdı. O birisiləri, o həyat yoldaşımdır. Demək, bir böyük planım olur. Sonra din azadlığı ilə bağlı mən məşğulan materiallar toplayıram, çıxış yolları axtarıram. Neyini, nə dəlilək ki, biz də Suriya, İraq kimi belə bir vəziyyətə düşməyək. Diyaloq variantları axtarıram, hansısa qanuni və praktiki hansısa addımlar olmalıdır ki, barışsın bizim cəmiyyətin cürbəcür kəsimləri bir-biri ilə diyaloqda olsunlar. Oxuduğum da kitablar, demək, indi hazırda mən oxuyuram, demək. 3-4 dənə kitab var əlimdə. 3 gün bundan əvvəl bizim böyük alimimiz Cəmil Həsənli son kitabını mənə verdi, bağışladı. Onu başlamışam, oxuyuram. Sonra ingiliscə bir iki kitab, ictimai elmlərdən hər halda. Belə deyək, mən oxuyuram, oxuyan adamam yəni, mütaliə edən adamam. İş olmasa da deyirsiniz, oxumaq var. Bəli, iş olmasa da oxumaq var. Vaxtı Ərdov bir də sual soruşur, deyir, Sərdar Cəlaloğlunun kvant fizikasına baş olmasını və Einsteində səhv tapmasını necə dəyərləndirir? Xəşirəm, mənə belə suallar verməyin. Siz özünüz elanda yazdınız ki, axı belə zad lazımdır. Mən onun o kitabını oxumamışam, ona görə nə deyə bilərəm mən? Əslində, nə baxsa bizim millətdən də bir Einsteyn çıxmalı da bilir, belə deyək də. Biz də çox... Deyəsən, Sərdar bəy Nobel mükafatına iddialıdır, ona görə, yəqin onun nəzər. Onu deyə bilməz, qarışmıram o işə, o çox ciddi məsələdir. Davam, başqası var. Bu fiziklə bağlı gəlmişkən, Bəhruz Əsəd bəyinin bir maraqlı sualı var. Deyir ki, Nazir Tofiq Qasımov fizik. Rusiya Federasiyasının səfiri Hikmət bəy Hacızadə fizik. ABŞ səfiri Hafiz Paşayev fizik. Türkiyə Cumhuriyyətində səfir Əliyev Məmməd fizik. Xeyr ola, önəmli strateji 3 ölkəyə fiziklər səfir göndərilir. O vaxtı. Bunun bir səbəbi Tofiq Qasımovun... Tofiq bəylə mən belə deyək də xal cəbhəsinin idarə heyətinin üzvləri idik. O birisi iki adamsa, belə deyək, savadlı və səviyyəli adamlar idi. Və o zaman axı bizə qoşulan adam az idi. Cəbhəyə ziyalılar, mütəxəssislər gəlmirdi. Hamı evdə kuxnada gözləyirlər ki, nə olacaq, nə tərk qutaracaq. Bu, o birisi iki nəfər
qismən belə deyək maraq göstərirdilər hərəkətə, demokratiyaya. Dil bilirdilər, səviyyələri var idi. Ümumən belə deyək ki, bu mən belə şovinizm kimi qəbul olunmasın, amma deyirlər dünyada iki peşə var. Biri fizika, biri poçt markasını yığmaq. Fizika çox insanı inkişaf edir. Həm də gedib fizfakı qutarmaq elə belə deyil. Hər adam onu qutara bilmir. Mən də qutarmışam. Bir tərəsə kəf olsa da. Yəni, belə böyük belə bir səbəb yoxdur. Bu adamlar səviyyəli adam idilər, dil bilirdilər və bizə qoşulan ziyalı az idi. Onu hamı bilsin. Elə bilməsin ki, cəbə belə deyək, formalaşdı və sonra gücləndi, bütün Azərbaycan cəbəyə birləşdi, demokratiya qovuşdu. Yox, elə deyil. Əksəriyyət kənarda dururdu, kənardan baxırdılar. Ya səviyyələri yox idi, ya ürəkləri yox idi. Bax, belə idi, ağır idi vəziyyət. Bizdə çoxlu suallar var, həm cəbhə ilə, siyasətlə bağlı, həm Rusiya ilə bağlı suallar var. Mən bilmirəm, haradan başlayayım, amma gəlin elə bu cəbhə ilə və müxalifətlə bağlı suallardan başlayaq. Çünki elə siz orada işarə elədiniz, həm də orayla bağlı yəqin xatirələriniz də təzələnib, çünki gündəliklərin üzərində işləyir. İnşallah, Kərbəlayı Əli Məhəmməd Rızaoğlu soruşub. Demokratiyanın atası hörmətli Hikmət Hacızadəni çox yaxından tanıyıram. Uzun müddət bir partiyada Çinçi ilə mübarizə aparmışıq. İndi də mübarizəmiz eyni yolda davam edir. Hörmətli Hikmət bəy də belə mi düşünür? Doğrudan mı rəhmətlik Əbül Fəziyyətçi bəy axıcı hakimiyyətini Heydər Əliyevə bilərəkdən və onun istəyi ilə ötürdü? Öncədən təşəkkür edir. Yox, hörmətli Əlizad bəy mənim əziz dostumdur, həmkarımdır, böyük hörmətim var, amma yenə o suallar heç mənim xoşuma gəlmir. Yəni, kim kimi satdı, nə dedi, nətər danışdı. Əlbəttə ki, mənim cavabım yox. Əlbəttə ki, bilmək lazımdır ki, Elçibəy bilmək lazımdır, tanımaq lazımdır. Bu adam, bunun iki ideyası vardı. Biri bu, qatı millətçi idi, müsbət mənada. Yəni, Azərbaycan türkünə, Azərbaycan xalqına, Azərbaycan kimliyinə böyük təhlükə var idi, asimilasiya təhlükəsi. Cavanlar onu görmür, bilmir, tanımır. Ancaq bax, o zaman, məsəl üçün, dil itirdi. Tarix yox idi, Azərbaycan xalqının tarixi yox, tarixi yox idi. Çaxınlarda, orada, burada, yasta toyda sonra biz kimik? Gürcülər aydın, Ermeni aydın, biz kimik? Bizim də qəhrəmanımız var, biz satqınıq, biz alverçiyik. Belə söhbətlər gedir. Bunlar hamısı Rusun asimilasiya siyasətinin nəticəsi idi. Bu da Əbül Fəz bəyi əlbəttə ki, narahat edirdi və hərəkətə gətirdi. Və sizə deyim ki, Azərbaycan xalqına öz ruhunu qaytaran o adam idi. O müstəqillikdən də böyük bir nailiyyətdir. Əbül Fəz bəy deyirəm. Müstəqillikdən də, dövlət quruculuqdan da böyük bir nailiyyətdir. Xalqa öz kimliyini kimsənsə, tarixin kimdir, dədən kimdir, qəhrəmanın kimdir, fikrin kimdir. O açdı o yolu, sonra o yolla getdi bizim ziyalarımız, alimlərimiz və s. Heydər Əliyev də Əbülfəz bəyin demək baxışında güclü inzibatçı idi. Və o vaxtı, üzr istəyirəm, birincisi millətçi idi, dedim. İkincisi istiqlaliyyətçi idi o. İstiqlal uğrunda quruşub. Rusiyadan azad olmaq, İrandan azad olmaq, müstəqil yaşamaq, öz həyatını müstəqil qurmaq. Bura təhlükə gələndə o hər şeydən gedə bilər. Hər şeydən də getdi və o hər şeyini imtina elədi, vəzifəsini, rifahını, səhhətini, bircə Azərbaycan müstəqil qalsın. O, demək, Rusiya tərəfdən, Surət Hüseynov tərəfdən o təhlükəni görəndə gördü ki, o bacarmır. Bacarmır da yoxdur onun belə böyük təcrübəsi ki, Rus kəşfiyyatına qarşı vuruşsun. Qoy, yox, Heydər gəlsin,
bəlkə Heydər müstəqilliyimizi saxlaya biləcək. Və bütün başqa minuslara baxmayaraq o Heydərə, Heydəri çağırdı və sər axırın bilirsiniz. Və əslində Azərbaycan müstəqil qaldı. Əbülfəz istəyinə qaldı, doğruydu, qərar doğruydu. O özü bacarmadı. O onu bacarmadı, boynuna aldı ki, bacarmadı. Başqa mütəxəssis çağırdı. Düzdür, azadlığımız, ləqətimiz, başqa şeylərimiz, düzgünlüyümüz hamısı əldən getdi, ancaq müstəqilliyimiz qaldı. O biz şeylərimiz qaytaracaq. Odur ki, yenə mən qəti şəkildə bildirirəm ki, Əbülfəz bəy, burada heç bir satqınlıq, mənləm satqınçılıq və s. hansı bir başqa belə çirkin məsələlər yox idi, ideya məsələsi idi. Onun ideyası nə idi Əbülfəz bəyin? Belə addımlar da atdı. İndi bu Araz elə gəldi soruşan, bu gündən də bax Araz Əlizadənin müsahibələri var. Bu Əbülfəz bəy haqqı, necə baxırsınız? Mən çox pis baxıram, çox pis baxıram. Bu adamlar, demək ki, o böyük bir problemdir, buna 2-3 veriliş həsr eləmək olar. Rahat danışaq, vaxtımız var. Mən danışaram sizə, siz də biləsiniz, sonra kəsərsiniz, özünüz də montaj edərsiniz. Yox, elə hamısı gedəcək, rahat danışaq. Niyə bu adamlar danışır? Belə, belə adamlar çoxdur. Qalxırlar, biz türk deyilik, yox, şey, Əbülfəz kimi, məndəmdən. Söhbət ondan gedir ki, Stalin vaxtından yeni bir siyasət başladı milli sferada. O siyasətin adı Vahid Sovet Milləti yaradmaq. Yəni, bilirsin. Vahid Sovet insanı. Onda Azərbaycan türkünü, türk sözünün tarixindən mənliyini götürüb hamısını azərbaycanlı elədilər ki, türk dünyasından qoparsın. O birisiləri də azərbaycanlı yazdılar zorla. Başa düşsən. Onları demək plan belə idi. Əvvəl xırda millətləri, cürbəcür etnik qrupları hamısını bir yerə toplayıb azərbaycanlı deyirsən, sonra bu azərbaycanlıları sovet insanı məkanında əridirsən. İndi bunlar hamısı olub azərbaycanlı. Məsəl üçün, bu Araz Əlizadə bəlkə türk deyil. Pasportunda gedir azərbaycanlı bunun. Bəlkə o qabaq mənəm üzüşdən tat idi, talış idi, ləzi idi, bilmirəm. Mənim üçün fərqi yoxdur yəni. Amma talış olmaq da... Yox, mən demək istəyirəm ki, onun üzərində də o zorakılıq oldu. Onu da assimiliyasiya elədilər. O oldu azərbaycanlı zorla. Deyirsiniz, onun verdiyi qəzəb ola bilər. Bəli, qəzəb indi belədir. İndi Əbülfəz gəlib ki, biz azərbaycanlı deyilik, biz türkik. O da deyilə, mən türk deyiləm axı. Başa düşürsən, belə dolaşıqlıq yaranır. Azərbaycanlıların bir hissəsi zorla azərbaycanlı yazdırılıb. Onlar Azərbaycan türkü deyirlər. Amma pasportunda azərbaycanlı gedir. Baxsan, Əbülfəz də azərbaycanlıdır. Mənlə İsmail Şıxlı da azərbaycanlıdır, bu da. Amma əslində bu deyil. İndi Əbülfəz gələndə deyəndə ki, biz türkük, o deyir, yox, mən türk deyiləm. Vəbşi, mənim türklə heç bir əlaqəm yoxdur. Ona görə belə adamlara mən belə deyək ki, mən belə qəti tövsiyəm belədir. Heç kəs biz sözü işlətməsin. Biz türkük, biz türk deyilik. Deyiləm, mən türk deyiləm. Mən türkəm. Hər kəs öz adından danışsın, məsələ həll olunacaq. Amma bunların qəzəbi, əsasını mən dedim, zorla o vaxt bunları asimilasiya edib azərbaycanlı yazdılar. İndi isə Əbülfəz gəlib bunları oyadır ki, dur, sən türkdür, dur, mən türk deyirəm. Bak, deyirəm. Amma bir məsələ də var, siz yaxşı tanıyırsınız deyə soruşuram da. Məsələn, iki qardaşdır da, Araz Əlizadə, Zərdüştəm. Qardaşın birinə haradasa ümumi ictimai qınaq var, belə deyim, nifrət var. Amma o birinə elə bil ki, ümumi bir hörmət var. İki qardaş da. Nə olsun qardaşlar? Mənim də pis qardaşlarım var. Mənim də yaxşı qohumlarım var, pis qohumlarım var. O sual belə biraz... Yox, qardaşlıqla deyil. Burada əqidə. Sizə deyim ki, Zərdüş bəy, nə danışır, danışsın, hərəkatın əvvəlində onun böyük xidmətləri var. Böyük, çox böyük. Qabağı düşən onlar oldu. O idi.
ilk addımları o kənd bə kənd gəzirdi bu adam mənim gözümün qabağında. Məhsə-məhsə gəzirdi. İndi alınmadı, sonra mən demək istəyirəm, amma hörmət qalır. Bu, məndə də qalır belə. Bu bayaq Əbülfəz Elçibəyin Heydər Əliyev etmə məsələsindən danışdınız. Siz o dövrdə, o periodda Moskvada idiniz, elə mi? Bəli, mən Moskvada idim. Amma Çəhpənin sözü dinlənən adamlarından biriydi. Siz sizlə məsləhətləşildi mi ki, nə eləyək, nə dür eləyək, ya da Rusiyadaydınız, hadisələr orada baş verirdi? Rusiya ilə və Qarabağ ilə bağlı məsələlərdə mənlə məsləhətləşildilər. Bəli. Yəni, bu hakimiyyət dəyişimi məsələsində siz... Yox, yox. Heç mənim xəbərim olmadı. Yəni, bir də baxdınız ki, Heydər Əliyev gəldi. Bir də mən gördüm ki, İsa bəyin istifasını tələb edirlər, onu gətirirlər, bunu gətirirlər. Mən onun əleyhinə idim qəti. Bir neçə dəfə yazdım ora ki, eləməyin bunu. Nu, qulaşmadılar mənə. İndi deyirlər ki, hakimiyyəti Rusiya elədi, çevirdi. Surət Şirinov Rusiya ilə əlaqəsi var idi. Araz Mütəllibov oradaydı zaten. Rəhim Qaziyevin Rusiya ilə əlaqələri var idi. Bu, siz də Rusiyanın səfiriyiniz. Yəni, bunun bir əsası var mı? Siz nəyisə hiss edirsiniz? Yoxsa bu siz cərəyən edin? Yox, əlbəttə ki. Bu heç gizlənilmir. Açıq-açığına açıq-açığına mənə bildirirdilər. Bakıda bizim rəhbərliyimizə bildirirdilər. Bura Pənaq Hüseynov gələndə, görüşəndə. Pənaq Hüseynov o vaxtı baş nazir idi. Gəldi. Açıq-açığına bildirirdilər ki, siz düzgün siyasət aparmırsınız. Niyə türklərlə siz bir işləyirsiniz? Niyə bizim ordumuzu çıxartmırsınız? Baxın, görün, ha, biz deyəni eləməsəz, içərdən partlayacaq. Liçni mənə deyirdilər. Ruslar deyir. Bəli, Rus, demək, Xarici İşlər Nazirliyinin böyük adamları. Bunu ölkə rəhbərliyi ilə danışdınız, əlbəttə ki. O da onlar da bilirlər, onu istənilən o vaxtı jurnalist də duymalı idi, belə deyək. İndi mən burada yoxam, bilmirəm. Ancaq bu tamamilə aydın idi. Elementar sən Azərbaycanla bağlı Rus televiziyasının verilişlərinə baxın o vaxtı, fikir verin, necə təziblər var, ton necə dəyişir, biz yavaş-yavaş yenə düşman olduq, biz yenə müsəlman fanatiklər kimi verirlər bizi, erməniləri qıran adam kimi verirlər bizi və s. s. Elçibəy hökumətinin uğursuzluqlarını xüsusi belə deyək, vurğulayırlar. Açıq-aşkar, yəni burada heç bir gizli bir şey yox. Açıq mənə deyirlər ki, içərdən partlayacaq, onu da görərsiniz. Siz də bunu mən də bildirdim. Əlbəttə ki, mən hər görüşdən sonra bir şey yazırdım. Göndərdik ki, gəlin Moskvaya nəsə eləmək lazımdır. Yoxsa Moskva bura gələcək. Nu, Moskva gəldi. Moskva gəldi axı. Rəhim Qaziyevlə də siz qohumsunuz, eləmi deyirsən? Yaxın qohum. Uzaq, yox, yaxın yox. Uzaq qohumluq bəli. Onunla bu məsələlərdə heç söhbətimiz olur. Qohumluq siyasətdə olmur qohumluq. Təbii ki, olur. O, yenə Zərdüşt ərazisi məsələsi. Ərəblərin gözəl bir zadı var, deyimi var, yadımdan çıxıb ərəbcə. Amma deyil ki, maliklər, sultanlar arasında qohum olmur. Yəni, sən qardaşın da obrisi səltənətdə ol patişar, o cür qardaş döyür sənə, o sən rəqibdir və s. s. Onun əqidəsi belədir, mənimki belə. Mənim ancaq ayaq qohumluqdan söhbətim gedirsə, mənim gücüm ancaq ona çatır ki, mən onu açıq-aşkar biabır eləməyim, vurmayayım. Belə. Yəqin ki, az adam eşidib ki, mən düşüm Rəhim Qaziyevin üstünə, ancaq mən onun fəaliyyətinin, belə deyək, əleyhinə, onun baxışlarım və s. s. Mən qohumlarım çoxdur pis tərəfdə, belə deyək, yaxşı tərəfdə də qohumlarım var, pis tərəfdə də. Siyasətdə belə də, yəni, biraz yuxarı qalxanda, cəmiyyətin yuxarısında, orada o qohumluq da itir. İdeya, dostluq hərdən, məktəb yoldaşı sənə qohumdan yaxın olur, zarağaz deyirəm. Məktəb yoldaşına sən çox, daha çox etibar edirsən, nəinki qohuma. Qohum da toydan, yastan çağırır səni, boş niçin o, bu da sənin nəsəş. Çingiz Cabbarlı bir sual soruşur. Niyə AXCP-ni yox, müsavatı seçdiniz o vaxt?
Buna səbəb Heydər Əliyevin cəbhəyə hücumu deyildi ki. Bu belə baxıl-baxıl sualların verilməyin nə mənası var? Belə adamlara görə mən danışmıram, çəkilmişəm burada. Mən gələndə cəbhə ilə Musavatın hakimiyyətə qarşı münasibəti eyni idi. Heç bir fərqi yox idi. Siz məni dəvət edə bilərsiniz dövründə işlədiniz eləmi bir yox, yoxsa elə yox, dərhal siz dərhaldan çıxdım. Əbülfəz bəy Kələkiyə gedən ki mən istefa verdim. Mən istefa verdim, sonra qayıtdım Bakıya, getdim Kələkiyə, Əbülfəz bəy gördüm. Birincisi açıq-aşkar deyim ki, mən o vaxtı çox qəzəbli idim. Kimə? Elə Əbülfəz bəyə. Ki niyə belə oldu? Məsələn, işte, səmimi danışaq. Hamı o sualı daşıyırdı ürəyində. Vabşi kənara çəkilmək istəyirdim. Kənara çəkilmək deyəndə ki, öz başına vuruşmaq, tək vuruşmaq, o da mümkündür. Mən onu bacarıram, eləyərdim. No, Musavat partiyası məni dəvət eləməkdə çox səy göstərdi. Onlar məni, belə deyək də, cəlb elədilər və getdim Musavata. Amma mənim üçün fərqi yoxdur, pardon. Mən cəbhədə də olaram, cəbhəçilər də hamısı mənim əzizlərimdir. Musavatçılar da ləyaqətli adamlar var. Özüm də tək başına da vuruşa bilərəm, amma indi mən tək başına. Mən səsim çıxır. Aradan 15-16 il keçdi, deyilsin, yenə tək başına. Da, bəli, yenə tək başına. No, mən susmuram, daha belə deyək. İndi nə eləmək olar ki? İndi ancaq mənəviyyət və ideya savaşı gedir. Fiziki gücümüz ki, yoxdur. Ona görə. Bu, Nurlan Mirəli də soruşub ki, niyə Axıcı dövründə səfir idiniz, indi Axıcı pensiyalarında deyilsiniz. Təxminən elə o cavabı verir. Mən üçün fərqi yoxdur. Mən özümü həm cəbhəçi də hiss edirəm, özü də birincilərdən, musavatçı da hiss edirəm, demokrat da hiss edirəm. Fərqi yoxdur. Hamımızı sevirəm. Vuruşanı dəstəkləyəcəm. Qibət eləyəni dəstəkləməyəcəm. Belə bu qədər. Bu müsavatçı müsavata yaxın olan iki insana sizin haqqında fikirləri var. Sağ olsunlar. Biri Şəhla İsmaildir. Deyir ki, əla seçimdir, maraqlı müsahibə olacağına əminəm. Bu biri Sevinç Hüseynovadır. Deyir ki, inanıram ki, bu səfər sualım yiyəsinə çatacaq. Hər gün mən əvvəlki vaxtlarda sualını verməmişəm, ona görə deyil. Böyük demokrat dediyiniz niyə müsavatın demokratik seçkilərini həzm edə bilmədi? Niyə demokratik mübarizəni hisslərinə, şəxsi münasibətlərinə qurban verdi? İndidən deyirəm ki, elə də uğurlu namizəd deyil, çünki artıq o hikmət deyil. Oh, mən hikmət deyil. Çox dramatik. Dramatik. Romantik. No, bilirsiniz, sual yanlışdır. Mən bu savaddakı seçkiləri həzm etdim, qəbul elədim, qurultayda çıxış elədim, İsa bəyi təbrik elədim. İntervyularımın da hamısını dedi ki, bu böyük demokratiya üçün böyük bir örnəkdir və s. s. Ancaq seçkidən sonra İsa bəyin oponentlərinə hücumlar başladı. Razı olmayanlar, küsənlər tutalım, səhv eləyənlər başladılar partiyadan çıxarılmağa. Ona etiraz olaraq mən partiyadan çıxdım və bu barədə bəyanat da vermişəm, Musavat qəzetdə onu cap edib. Lichni bu Sevinç xanıma da mən zəng eləmişəm ki, elə şey eləməyin, sözə, fikrə, ifadəyə görə insanları partiyadan çıxarmayın. Bir adam belə Lichni indi çıxarsaz bundan sonra, mən partiyadan çıxacam. Lichni ona zəng eləmişəm. Sevinç xanıma. İndi yaddan çıxıb onun, hiç yazmıyor bu barədə. Səhərsi gün görəm birini də çıxardıblar. Mən də indi böyle kişiyəm də özümə görə. Söz demişəm, dedim, belə onda mən çıxdım. Və mən Musavat partiyasına elan verdim ki, mən çıxıram, cəmaatı, söz azadlığı boğulur burada, nahaq yerə partiyadan çıxarılır. Bu çıxarma da başında duran hələ bu Sevinç Hüseynov. Partiyanın demək olar ki, əsas dağıdıcı qüvvəsi odur. Onun o postu tutmağa heç bir, belə deyək ki, nə savadı var, nə ürəyi var, nə bacarığı var. O oradan geçsəkdir, partiya üçün yaxşı olar. Belə bu qədər. Sağ ol, Sevinç xan. İndi bir tərəfdə müsavat var, bir tərəfdə AXCP var, bir tərəfdə
Siz ADR-də deyilsiniz, Qubat bəyin yanında deyilsiniz. Yox, mən hamıla əməkdaşlıq edirəm. Amma heç bir edirəm. Yox, üzv deyiləm. Yox. Yəni, hələ belə davam eləmək eləyəcəksiniz, yoxsa nəsə fikirləşirsiniz? Yox, mən əgər hansısa moment yetişsə, doğrudan mənim iştirakim lazım olsa, mən gedərəm, orada spürgəçi də işləyərəm. O təşkilatlar. Görsəz ki, sizə ehtiyac var da belə deyil. Bəli, mənə ehtiyac var, moment var, deyək ki, hikmət bəs bu. Xaricdən qonaqlar gəlir, bura zirci bildi, gələrəm, təmizləyərəm. İndi ələ ki, məndə ehtiyac yoxdur. Amma mən kömək eləyirəm, nə lazım da eləyirəm. Hər üç o böyük təşkilata mən kömək eləyəcəm. Mən maraqlıdır ki, məsələ, İsa bəylə nə vaxtdan görüşmüşsünüz? Müzakirə söhbəti. Müzakirə, böyük müzakirə belə o seçkilər zamanı oldu. Ondan sonra orada bura görüşürüm, salam verirəm belə. Yəni, belə düşman deyirik. Yəni bu, deyək ki, ölkənin müxalifət partiyalarının rəhbərləri, deməli, sizi məsələ çağırıb hər hansı bir məsələdə ya müzakirə edirlərmi, ya xahiş edirlərmi ki, niyə kənardasınız, ya deyirlərmi ki, gəlin bir, deyək ki, bu Rusiya münasibətləri, beynəlxalq münasibətləri qaydaya salan bir komissiyanın. Hərdən yox, belə komissiyada da mənə dəvət eləməyiblər. Qubad bəy təkidlə çağırır məni. Əgər həqiqi iş varsa, mən gedirəm, işləyirəm. Yox, elə-belə gəlib orada iclasda kukla kimi oturub statist hansısa belə vəziyyətdə elə yerlərə mən gedirəm. Bu, hələ ki, bilirsən, öz ağlından Azərbaycanda heç kəs narazı deyil. Ki, hikmət, ağlımız çatmır, gəl. Elə şey yoxdur, bizdə tarixdə elə şey oldu. Ona görə o qədər də mən çağırdım. Hikmət Bey, Rusiya ilə bağlı çox suallar var. Yəqin ki, bu həm də sizin orada səfir işləməyinizlə bağlıdır. Məsələn, jurnalistlərdən Elvin Məhərrəmi soruşur ki, səfir olduğu dövrdə Kremldən Azərbaycanın əleyhinə nəsə göstəriş alıb mı, alıbsa nə edib bunun qarşılığında? Göstəriş alıb o, biraz cümlə... Yəni, təzik məsələsində. Təzik almışam. Təzik almışam. Dəfələrlə, hər cür səviyyədə oradan bizə təhdidlər, ağır sözlər, təkbətək, televizordan, oradan buradan almış. Ki, baxın, ha, pis olacaq. Özünüzü belə yuxarıdan gedirsiniz, biraz aşağı inin, bilin siz kimsiniz, dəfələr olub. Mən də çatdırmışam bura. Bilirsiniz, nə eləmək olar? Məsəl üçün, indi soruşurlar, nə eləmək olardı? Birincisi, demək, başa düşmək lazım idi ki, biz balaca ölkəyik. Onlar nəhəngdir. Biz isə özümüzü elə bir, biz Fransayıq, biz Fransa inqilabı yapmışıq. Elə aparırdıq, elə mi? Elə aparırdıq, çünki biz Fransa, bizim Napoleonumuz da var və bütün Avropaya meydan oxuyur, qanun gətirici, ağıl verici. Elə aparırdıq. Orada Rusiya qarşı siyasətin bir demək, böyük, gözəl nümunəsi Nursultan Məlim Nazarbayev. Hər gün bu adam Yeltsini də, Putini də, Mozgisini xarab edirdik, aya birləşirik, aya belə zad yaradırıq, aya belə mən nə biləm ittifak yaradırıq, indi bunu belə dəyişirik, papaqları belə qoyuruq, bunlar da aya bəsdir, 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 yox, deyən görüm, yox, hər gün mozgilərini deşirdi. Öz işində görürdü, paytaxtı köçürtdü şimala, şimalı aldı Rusun əlindən, indi Latın əlifbasına keçirdi, Qazaq xalqının kimliyini qaytardı. Yenə amma soruşsan, birləşmək, hansısa ittifak yaratmaq Qazaxstan birinci. Qazaxstan birinci, televiziyada Qazaxstan birinci öpür Rusu, qucaqlayır, yalıyır. Bir dənə çıxış yolu qoyur. Onu ancaq Əbülfəz öz könlünə belə deyək, yaraşdıra bilmədi. Yəni, bu baxımdan bunlar normaldır mı? Əlbəttə ki. İlham Əliyev hökuməti. İlham Əliyev çalışır nəsə eləməyə, hələ ki alınmır. Heç alınmır. Yenə Rusiya Ermənistanı dəstəkləyir. Hər halda İlham Əliyev Rusiya qarşı bizdən daha yaxşı siyasət aparır. Onu etiraf eləmək lazımdır. Elşən Əlisoy soruşub ki, siz Rusiyada işləyən bir diplomat kimi necə düşünürsünüz? Azərbaycan Rusiyanın iradəsinə zidd olaraq torpaqları uğrunda müharibəyə başlayarsa, uğur qazana bilərmi? Qarabağın açarı Azərbaycan xalqındadır, yoxsa Rusiyada? Bu, indi vəziyyət belədir. Biz
Ermənistana qarşı vuruşmuruq. Biz vuruşuruq Rusiya-Ermənistan ittifaqına qarşı. Nə vaxtsa bizim arxamızda da bir belə güc olsa, onda biz əlbəttə ki, Ermənistanı əzərik, torpaqlarımızı da qaytararıq. Və ya Rusiya özü Ermənistandan əl çəksə, o çətin, və ya Rusiya özü dağılmağa başlasa, o artıq başlayıb. Onlar dağılmağa başlasa, Trump bizim hörmətli dostumuz sıxsa bunları necə lazım, necə Reagan sıxdı Qarbaçovu, Reagan sıxdı Qarbaçovu, Polşa, Çexoslovakiyası azad oldu. Həmən şey gözlənilir, ola bilər. Trump sıxa bilər mi? Sıxa bilər, sıxa bilər. Biraz o belə stranlı görünür bizə, ancaq olur da deyir, ağıllı fikir yaşdıqca o birisi gəlir, çəkir. O ola bilər. Tək başına, əfsus ki, biz heç nə edə bilmək. Türkiyə o güc ola bilərmi bizim arxamızda ki? Çətin, çətin. Birincisi, Türkiyə heç özü girişməsə, heç girişmir də o qədər. Altdan-altdan kömək eləyir bizə Türkiyə. Hansısa mütəxəssis, instruktor göndərir, ola bilsin ki, infrastrukturla bağlı və ya hansısa xüsusi silah səviyyəsində nəsə göndərir, mütəxəssislərini də göndərir, təlimlər keçir. Ancaq açıq vuruşmaq ki, sərhədimizdə, Ermənistanla sərhəddə Rus təyyarəsi ilə Türk təyyarəsi vuruşdu, toqquşdu, kimsə yerə düşdü, o yoxdur. O da onu göstərir ki, Türkiyə hökuməti və onun belə deyək ki, bizimkilər testləşdir, dərin dövləti, yəni düşünən orada var belə adamlar. Onlar çox realist adamdırlar. Və hətta qardaş Azərbaycan uğrunda da özlərini qurban vermək hazır deyilir. Ancaq Rusiya çökə bilər. Odur ki, hazır olmaq lazım. Burada Ramiz Mirzəoğlunun sualı var. Deyir, Rusiya çökməyənə dək SNG dövlətlərinin müstəqil olması mümkündür. Çox düzgün sualdır. Çox düzgün sualdır. Mən hələ qaqras ona da cavab verdim. Rusiya çökməkdən başqa, birincisi, Rusiya çökməyənə qədər əlbəttə ki, müstəqillik çətindir. Baxmayaraq ki, Azərbaycan indi qismən müstəqildir. Başqa respublikalarla da belə deyək, Gürcistanı, Ukraynanı qoyaq qırağa. Görürsünüz, müstəqil olmaq istəyən Ukraynanı nə günə qoydular. Bax, belədir vəziyyət. Ancaq tutalım, Rusiya çöktü. Onda ikinci vəzifə. Hansı yolu inkişaf üçün seçməliyik? Hara gedməliyik? Şərqə, qərbə, Afrikaya, şimala? Hara getməliyik? Biz Avropa İttifaqının tam hüquqlu və bərabər bir o ailənin bərabər bir ölkəsi olmalıyıq. Hələ ki, bizdə başqa yol yoxdur. Biz o tərəfə, o standartları qəbul eləməliyik. O tərəfə tərpənsək, bizə hər cür yardım olacaq. Həm texniki, elmi, hərbi, sənaye, qanunvericilik. Bunlar hamısı 10 illərlə, 100 illərlə Avropada toplanıb. O çox çətin işdir dövlət qurmaq, yəni Avropa səviyyəsində dövlət qurmaq. Olduqca çətin şeydir. Yüzillərlə qurulub o dövlətlər. Biz özümüz özümüzə başlasaq belə təzdən heç nədən inkişaf eləməyə çox böyük çətinliklərlə çəkilir. Necə ki, indi gedir. İndi bizim cürbəcür kodekslarımız cürbəcür məcəllələrimiz var idi. Vətəndaş məcəlləsi, sonra mənəm kriminal və s. s. Onlar hamısı Avropadan gəlmişdilər. Ancaq İlham Əliyev, ola bilsin Heydərin də vaxtından başlayıb, başladı onları dəyişdirməyə, milliləşdirməyə. İndi isə orada heç bir inkişaf, azadlıq ruhu yoxdur. Pluralizm yaratmaq, yad fikrə dözümlük, penitensiar sistemimiz, vergi sistemimiz, hamısı bərbad vəziyyətə düşüb. Bax, bu dəyişikliklər... Bu qanunlara özümüz əlavələrimiz özümüz elə. Özümüz axmaq əlavələr öyrəndik ki... Məxsus ona görə. Bəli, özümüzə, özümüzə yox. Yuxardakılara məxsus. Heç bizdən soruşan oldu mu? Yox. Mütləq o yol olmalıdır. Rusiya bizi buraxsın, biz də düzgün yol seçməliyik. Belə, düzgün yolda Avropa ailəsinin üzvü olmaq. Məxsus. Bəziləri bunu istəmir, deyir, onlar bizə yaddır, bu başqa yol yoxdur.
elm hardadır, ora getmək lazımdır. Onu Məhəmməd Peyğəmbər dedi. Çindədirsə Çinə get. Yox, Strasburgda da Strasburgda gedək. Başqa yol yoxdur. Ehtiram Əskərli də soruşur Rusiya ilə bağlı ki, münasibətləri yaxşılaşdırmağın yollarını necə görürsünüz? Öf, bir yol, onu mən dediyim, o Nazarbayev eləyir, qucaqlamağa gecə gündürsünüz. Əslində... Amma Nazarbayev də alınır Qazaxıstanın problemlərini də həll edir. Həll edir öz məsələlərini. Hələ ki, torpaqlarını verməyir. Hələ ki, almayıb Rusiya ondan heç də. Demək, o bir. İkincisi də, lap yaxşılaşdırmaq istəyirsinizsə, onda müstəqilliyimizi verin Rusun əlinə. Onda yaxşı olacaq. Zavir, Molla Nəsrəddindir, nə oldu? Barışdındır, hədir, yorğanı verdin, bilirsiniz hə? Rus deyir, sən Xəzərdə sərhədləri mən deyən kimi böl. Sən ingilislə neft qaçatdama, mənim firmalarımı gətir. Sənin sərhədində qoy mənim sərhədçilərim dursun. Rusun necə ki, erməni sərhədində Rus sərhədçiləri durur, bizdən də onu istəyirdilər, biz qoymadıq. Bax, o sərhədlərimi onlara versək, tam düzələcək. Hər şey onda mehribançılıq yaranacaq. Amma bizə o lazımdır mı? Müstəqillik əlindən gedəcək. Mən Rusiyayla bağlı sonuncu sual verim. Yurdar Həsən soruşur ki, indiki və o vaxtki dövrdə Rusiya və Azərbaycan münasibətləri arasında hansı fərqlər var? Bu, belə dərinə getsək, baxsaq, kökündən vursaq heç bir fərq yoxdur. Qarabağ yenə oradadır, yenə Rus erməni dəstəkləyir, yenə istədiyi vaxt bizim mallara embargo qoyur, yenə bizi, belə deyək, bizim oradakı 1 milyon, 2 milyon bizim işçilərimiz var Rusiya işləyir, onlar da təhdid edir bizi. Açıq-açığına, belə deyək, ilhamı devirmək səsləri yoxdur, hələ ki, Moskvada.